Sərhədsiz reportyorların bu ilki mətbuat azadlığı indeksinə görə dünya ölkələrinin yarıdan çoxunda bu sahədə geriləmə müşahidə olunur. Azərbaycanda mətbuat azadlığının bugünkü vəziyyətini indeksin ilk dəfə hazırlandığı 25 il əvvəlki dövrlə necə müqayisə edərdiniz? Geriləmə olduqca dramatikdir və davam edir. İndeksin ilk dəfə hazırlandığı 2002-ci ildə Azərbaycan 101-ci yerdə idisə, bugün 171-ci yeri tutur. Bununla da Azərbaycan bu sahədə ən pis 10 ölkə sırasında qərarlaşıb. Vaxtilə həssas hesab olunan mətbuat sahəsi indi total nəzarət altındadır. Müstəqil mətbuat orqanları ya fəaliyyətini dayandırmalı olub, ya da mühacirətə köçüb. Tənqidçilər həbs, təzyiq və ya senzura vasitəsilə susdurulub. Bugün biz artıq mətbuata təzyiqdən danışmırıq. Biz jurnalistikanın effektiv şəkildə məhv edildiyi bir ciddi vəziyyətdən danışırıq. Azərbaycan ötən illə müqayisədə indeksdə daha 4 pillə geriləyib. Son bir ildə bu geriləməyə hansı hadisələr səbəb olub? Bu geriləmə xüsusilə siyasi və hüquqi göstəricilərdəki kəskin geriləmə ilə əlaqəlidir. Siyasi baxımdan biz daha intensiv təqiblər müşahidə edirik. Hakimiyyət mətbuat üzərində nəzarəti daha da möhkəmləndirib, bununla da müstəqil redaksiya siyasətinə son qoyub və mülayim tənqidçilər də sıradan çıxarıb. Hüquqi baxımdan da vəziyyət həbslər və təqiblərə görə daha da pisləşib. Xatırlatmaq istəyirəm ki, Azərbaycanda 25 jurnalist qondarma ittihamlarla həbsdədir. Onların məhkəmə prosesləri ciddi ziddiyyətlərlə keçib. Eyni dövrdə müstəqil media orqanları iflic edilib, xarici media qurumlarının fəaliyyəti məhdudlaşdırılıb, hətta xaricdəki jurnalistlər də hədəf alınıb. Azərbaycan ilk dəfə olaraq xaricdəki jurnalistlərə qarşı qiyabi cinayət işləri açıb. Bu dəyişikliklər göstərir ki, repressiyalar təkcə davam etmir, həm də eskalasiya edir və artıq institutlaşıb. Azərbaycan hakimiyyəti həbsdəki jurnalistlər barədə deyir ki, onlar qaçaqmalçılıq və bənzər cinayət əməlləri törədiblər. Buna görə də onların həbsində siyasi motiv yoxdur. Bu iddiaya əsas varmı? Bu ittihamlar əsassızdır. Onlar jurnalistikanı kriminallaşdırmağa yönələn geniş bir strategiyanın tərkib hissəsidir. Korrupsiya araşdırmaları ilə tanınan Abzas Medianın həbsdə olan baş redaktoru Sevinç Vagif qızının işinə baxsaq görərik ki, o 2023-cü ilin noyabrında həbs olunub və ona qarşı qaçaqmalçılıq, vergidən yayınma və çirkli pulları yuma kimi ittihamlar irəli sürülüb. Halbuki bu iş ziddiyyətlərlə doludur. Ortada heç bir konkret fakt yoxdur. Əsas şahid ifadələri müəmmalarla doludur və ya sonradan geri götürülüb. Prokurorluq əsasən spekulyasiyalara və başqası ilə əlaqəyə görə günahlandırmalara arxalanıb. Sübutlara çıxış kimi sadə hüquqlar belə təmin olunmayıb. Oxşar işlərlə bağlı Avropa İnsan Hüquqları Məhkəməsinin qərarları var. Buna görə də burada hökumətin məqsədi cinayəti ifşa etmək yox, məhkəmənin əli ilə araşdırmaçı jurnalistləri cəzalandırmaqdır. Sərhədsiz reportyorlar Azərbaycanda həbsdə olan jurnalistlərə hansı dəstəyi göstərə bilir? Bu barədə bir neçə istiqamətdə işləyirik. Biz beynəlxalq kampaniyalar aparırıq. Sevinç Vagif qızına da həsr olunan repressiyanın arxasındakı adlar və üzlər kampaniyası var. Məqsəd Azərbaycan hakimiyyətinin əməlləri haqqında ictimaiyyət məlumatlandırmaqdır. Eyni zamanda ölkələri, xüsusilə Azərbaycanla iqtisadi əməkdaşlıq edənləri jurnalistlərin azadlığı tələbi ilə Azərbaycana təzyiq etmələrinə çağırırıq. Biz eyni zamanda mühacirətdəki müstəqil mətbuata dəstək oluruq və həbslərə məsul olan hər kəsə qarşı sanksiya və hesabatlılığa çağırırıq. Çünki bədəl ödənmədən repressiyalar davam edəcək.